Dəyərli dostlar, Xırdalan şəhərində bir həyət evimiz satışa çıxıb. Hündür və quru ərazidə Grand Marketin arxasında, əsas prospekt yoluna, köhnə bazara ayaq məsafəsində. Gördüyünüz kimi belə bir həyəti var. Mərkəzi kanalizasiya sisteminə qoşulub, 3 daş kürsülüdür. Keramika metlaq olan hissələr isti döşəmədir. Mətbəx mebeli ilə təchiz olunub, tavana kimi yığılıb. 3 otaqlıdır burada. Qonaq otağı da, əziz dostlar, yeni təmir olunub, təmirdən sonra yaşayış olmayıb. Bütün kommunallar asan xidmət mərkəzində heç bir rüsum ödəmədən adınıza keçəcək. İkinci otaq və üçüncü otaq. Evin isitmə sistemi kombidir, bütün xətlər çəkilib. Qiyməti sonda qeyd edəcəm, izləmədə qalın, əziz dostlar. Burada isə ümumi sanuzeli, bütün kommunalları var. Bütün sayğaclar yerindədir, əziz dostlar. 66 min manat start qiymət təyin olunub. 055 244 66 65 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bugünlük bu qədər.